Salam, hörmətli tamaşaçılar, rəziz idman əvəzkarları. Sərhədçi Olimpiya İdman Mərkəzindən boksçuların Azərbaycan Kuboku uğrunda turnirindən sonuncu reportajı sizə təqdim edirik. Bu artıq final görüşləridir. Qaliblər müəyyənləşdiriləcək və bu onların əsasında da milli komanda formalaşdırılacaq. Bu komanda isə artıq mövsümü qalan yarışlarında, eləcə də 2015-ci ilin əsas turnirlərində və ilk növbədə biz birinci Avropa oyunlarını nəzərdə tuturuq, həmin yarışlara hazırlıq görüləcək və boksçularımıza da çox böyük ümidlər bəslənilir və indi Azərbaycan Kuboku uğrunda turnirin finalında bu ümidlər özlərini nə qədər doğrulacaq, gəlin diqqət yetirək. Beləliklə, 62 kiloqram çəki dərəcəsi, 46 kiloqram çəki dərəcəsində bu ümumiyyətlə 62-ci döyüşdür və ümumiyyətlə turnir ərzində 71 döyüş nəzərdə tutulub. İndi sadəcə 62-ci döyüşdür və çəkisi 46-49 kiloqrama qədər olan idmançılar fəxri mükafatı uğrunda mübarizə aparırlar. Salman Əlizadə və Araz İmaməliyev hər iki idmançı Gilan klubunun yetirməsidir və indi Araz İmaməliyevin zərbəsindən sonra hakim hesabı açır. Salman Əlizadə knockdown vəziyyətinə düşür. Doğrudur. İdmançı özü bildirir ki, o mübarizəni davam etdirə bilər və rəqibinin zərbəsi ona heç bir təsir göstərməyir. Lakin referi, İtaliyalı mütəxəssis Maria Ricardo bildirir ki, belə deyil, zərbə çox tutarlı alınmışdı. Beləliklə, birinci raund başa çatır və birinci raundda Araz İmaməliyev bir dəfə rəqibini knockdown vəziyyətinə sala bildi. İndi isə idmançılar istirahət edirlər, siz isə birinci raundda fraqmentlərin təkrarına baxırsınız. Bu raundda Araz İmaməliyev müəyyən üstünlük qazana bildi. Ümumiyyətlə, hər iki idmançı yaxın döyüşə daha çox üstünlük verir. Budur, bir qədər əvvəlki zərbə, çəpəki, sağ əllə vurulan hook zərbəsi çox tutarlı alındı və Araz İmaməliyev rəqibini knockdown vəziyyətinə sala bildi. Onun məşqçisini ekranlarınızda görürsünüz. Azərbaycan milli komandasının uzun illər kapitanı kimi tanınmış Əli İsmailov dünya və Avropa çempionatlarında dəfələrlə çıxış edən bizim ring ustamız sonradan peşəkar karyerasına başladı və artıq məşqçilik fəaliyyətinə keçib. İndi onun yetirməsi Araz İmaməliyev ikinci raundda da təşəbbüsə yələnib və mübarizə onun üstünlüyü şəraitində keçir. Yaxın döyüşdə Salman Əlizadə rəqibinə əks zərbələrlə cavab versə də hələlik ümumən Araz İmaməliyevin üstünlüyü özünü daha çox büruzə verir. Hakimə bildirir ki, göy geyimli idmançı Araz İmaməliyev qaydanı pozub və başını xeyli aşağı əyib hücuma keçir. Bu isə yarışın qaydalarına ziddir. Yenidən Araz İmaməliyev hücumdadır və indi idmançılar çox qeyri-adi bir döyüş üslubu nümayiş etdirirlər. Onların hər ikisi başını xeyli aşağı əyir və belə bir yarış üslubunu biz əsasən peşəkar boksda müşahidə edirik. Həmin yarışlarda idmançıların zərbələri olduqca qüvvətli, tutarlı, sarsıdıcı olur və buna görə də bəzən boksçular əllərini, əlcəklərini üzünə tutaraq iki qat əyilir və belə bir vəziyyətdə, yəni müdafiə üslubunda hər halda hücuma keçməyə imkan arayırlar və indi də həvəskar boksçular arasında biz bu amili müşahidə edirik. Həvəskar boksda isə klassik yarışın qaydaları belədir. Bir dəfə sol əllə rəqibin diqqətini yayındırmaq, sağ əllə hücuma keçmək və yenidən sol əllə daha bir zərb ilə artıq müdafiəyə hazırlıq görmək. Başqa sözlə, 1-2-3 və idmançı geriyə çəkilir. Bu, klassik boksun nümunələrindən biridir. Həvəskar boksda idmançılar çox tez-tez bu
qayda üzrə hərəkət edirlər. Lakin indi belə demək olar ki, Salman Əlizadə və Araz İmaməliyev bizə peşəkar boksun elementlərini nümayiş etdirirlər. Mübarizə yenidən dayandırılır və hər iki idmançı yenə də başını xeyli aşağı əydiyindən hakim onlara irad tutur. Döyüş davam etdirilir. İkinci round da başa çatmaqdadır. İkinci round da xüsusilə indi son saniyələrdə raundu başa çatmasına 20-25 saniyə qalmış Salman Əlizadənin də müəyyən zərbələri tutarlı oldu və elə bu məqamda da sinj vurulur. İdmançılar yenidən fasiləyə çıxırlar. Bəli, ilk iki raund ərzində Araz İmaməliyevin üstünlüyü nəzərə çarpacağı idi, amma ikinci raundun sonuna yaxın Salman Əlizadə də hücumlarını xeyli gücləndirməyə nail oldu və siz ikinci raundda fraqmentlərin təkrarında da bu amili müşahidə edə bilərsiniz. Araz İmaməliyev hücuma keçməyə çalışırdı. Salman Əlizadə isə müdafiəyə çəkilmək fikrində deyildi və o da yarışı elə həmin üslubda axıra qədər davam etdirdi. Yəni, rəqibinə əks zərbələrlə cavab verməyə çalışırdı. Beləliklə, indi mübarizənin sonuncu, üçüncü raundu başlanır. Maria Ricardo, referi idmançıları yenidən ringin mərkəzinə dəvət edir və qeyd edir ki, bu mütəxəssis İtaliyadandır. Əvvəlki reportajlarımızda da qeyd etmişdik ki, Azərbaycan Boks Federasiyası Azərbaycan Kubok uğrunda yarışlarda müəyyən bir yeniliyə əl atıb və bu da xarici ölkələrin hakimlərinin yarışların idarə olunmasına cəlb edilməsidir. Təkcə İtaliyadan deyil, İngiltərə, Fransa, Xorvatiya, Macaristan və Finlandiyadan olan hakimlər bu yarışları idarə edirlər və xalların hesablanmasında da əsasən federasiyanın rəhbərliyi onların rəylərinə arxalanır və bu amil nəyə görə diqqəti cəlb edir? Bu barədə bir qədər sonra gəlin, indi 3-cü raundun sonluğuna diqqət etirək. Çox maraqlı mübarizə gedir. Araz İmaməliyev hücumlarını davam etdirir. Salman Əlizadə isə 2-ci raundun ortalarından etibarən bu mübarizəni bərabərləşdirməyə çalışır və əsasən də buna nail olur. Amma 1-ci raundda o Araz İmaməliyevin hücumları qarşısında bir qədər geri çəkilməli olmuşdu və məhz həmin raundda qazanılan üstünlük hələlik ki, İmaməliyevə qələbə qazandırır. Lakin 3-cü raundun sonluğunda Salman Əlizadə əgər bir qədər də fəallaşsa, o zaman bəlkə də xalların nisbətini, fərqini aradan qaldıra bilər. Hər şey indi idmançının özündən asılıdır. Yenidən İmaməliyevin güclü zərbəsi, lakin referi bildirir ki, Salman Əlizadə büdriyərək yıxılıb, ona görə də knockdown yoxdur. Görüş davam etdirilir. Görüşün sonluğunda Araz İmaməliyev yenə də fəallaşır. Doğrudur, hər iki idmançı çox yorulub. Bununla belə İmaməliyevin nisbətən gümrah olduğu rəqibi ilə müqayisədə qüvvəsinə müəyyən qədər qənaət etdiyini də söyləmək olar. Görüş dayandırılır, hər iki idmançı
Mübarizənin sonluğunda artık müdafiəni tamamıyla bir kenara atmıştı ve yalnız hücum hakkında düşünürdü. Elbette görüşün son saniyelerinde artık idmançılar olan kalan qüvvələrini de toplayarak heç nəyin fərqinə varmadan hal kazanmak, hal ehtiyatını artırmak hakkında düşünürler ve indi de biz bu məqamı müşahid etdik. Beləliklə Salman Əlizadə ve Araz İmaməliyev 49 kilogram çeki dərəcəsində Gilan klubunun iki nümayəndəsi və bu görüşün nəticəsindən asılı olmayaraq komandanın hesabına bir qızıl və bir gümüş mükafat yazılır. Beləliklə Araz İmaməliyev bu görüşü qələbə ilə başa vurur. 30-27, 29-28 və üçüncü raundda Salman Əlizadə dediyim kimi çox fəallaşmışdı. Buna görə də bir xal fərqi ilə qalib gəldi. Lakin bu ümumi qələbə üçün kifayət etmədi. Beləliklə 30-27, 29-28 və 28-29 Araz İmaməliyevin qələbəsini məhz bu hesablar təmin etdi. İndi isə ikinci döyüşün İştirakçıları ringə dəvət olunurlar. İbrahim İbrahimov, Neftçi klubu və Elnur Şəfiyev, Rabitə